Geyimdən söhbət getmir, onu daşımaq lazımdır. Bəzən deyirlər ki, meymunu nə qədər geyindirsən, meymun elə meymundur, zövqsüz. Mən elə ayaqqabım var ki, 20 manatdır. Nə olsun? O 20 manat məndə 20 manat görünmür. Məndə o 2000 görünür. Ki, mən onu daşıyıram. Onu mən gözəlləşdirirəm, onu mən daşıya bilirəm. Var adama geyin o 10 minlik, 20 minlik onun əynində o... Bütün atalar da bunu deyir ki, sizlə razı deyiləm. Meymun zat nə də danışırsınız burada? Yəni insanı geyimi ilə qarşılayırlar. Meymun elə əsl meymundan danışıram mən. İnsanı geyimi ilə bu təsdiq olunub. Qəşəng geyinmək. Bu nədir danışırsınız deyəndə ki, meymun, mən əsl meymunu deyirəm. Bugün meymun heyvanı götürün, geyindirin onu, 10 minlik. O meymundur da. Onu daşıya bilmir axı. Amma meymunu 10 minlik yerdə geydirirlər. Yox, zövqsüz. Niyə? Elə müğənilər də var ki, zövqsüzdür. 10 minlik mən geyinirəm, mən zövqsüzəm. Yox, mən demirəm, sizi demirəm, ümumiyyətlə deyirəm. Bəs deyirəm, daşıyan lazımdır da. Yox, o siz, mən səhifədən söhbət gedir. Yox, mən də qiymətdən deyirəm ki, 10 mindir, 15 mindir. Qiyməti hər adam ona deymir, o ürək yoxdur onu getsin, alsın, Kəmalə geyinsin. xanım, mən sizə müdaxilə eləmədim. Mən öz fikrimi deyirəm ki, mən elə sizin sözünüzə İnsan sizə sual verir, səhifədən geyimi, 10 minlik geyimi. Yox, səhifədən demədi. 10 minlik demir. Geyimlərə baxanda, mən ümumiyyətcə bir ondan getdi ki, bir kəmər 10 mindir. Ola bilər, bugün mənim əynimdə 10 minlik deyilsə, deməli mən zövqsüzəm. Nə olsun, 10 minlik geyinəndən də var, amma zövqsüz, mən onu demək istəyirəm. Bax, səhifədən geyimi deyəndə ki, hansı səhifədən? Məsələn, biz gedirik, bütün müğənnilərin çoxsu, hətta ən xalq artisti belə insanlar gedirlər, hansısa markanı, onu səhifədən bəyənib geyinirlər, tikdirirlər özlərinə, ya da ki, alırlar, gətirdirirlər. Səhifəni demirəm, gözəl. Səhifədən deyirsiniz də geyinir. Səhifə, yəni bax, məsəl üçün, metronun səhifə? Üstündə, məsəl bir dənə butik açıb, səhifələrə reklam geyinsin bu müğənni səhifədə. Öz səhifəndən reklam elə, cəmaat satışa gəlsin. Burada nə var ki? İndi mən onu geyinə bilmirəm də canım. Bunu hətta bizim xalq artistlərimiz də eləyib bunu. Hansı xalq artistləri? Bəli, eləyiblər. Niyə? Baxın da, reklam da eləyiblər. Hər bir şeydir. Səhifədən geyinmək, yəni bu göstərici deyil. Mən səhifədə qoydum bir qırağa. Sadəcə bir çitdir. Amma o hamıdan gözəl görünürdü. Çit zamanəsi deyil də canım. Yox, elə çit yox. Siz başa düşmürsünüz. Siz niyə mənim sözümə axı başqa cür münasibət bildirirsiniz, Kəmalə xanım? İsa, mənə... Bu dəqiqə nə zamanəsidir ki, Atlas zamanəsidir. Həmişə o devrin modu bu dəqiqə yenə dəbə minir. Mən dəblə getmirəm demək istəyirəm. Mən yaraşanımı geyinirəm. İstəyən 10 manatlıq olsun, istəyən 1000 manatlıq olsun.